Tənliyi həll edin. Bunu həlləmək üçün gəlin bu birinci kəsrin sürət və məxrəcini vuraq bu ifadənin münüsünə. Yəni ki x üstə gəlinsin kökdə 3-ü vuraq kök altında x çıx kök altında x üstə gəlinsin kökdə 3 bölünsün. Onda vursaq bu ifadəni bu ifadəyə vursaq da məxrəcdə olacaq. Elə gəl birbaşa yazaq. A kvadrat çıx B kvadratı, yəni ki x çıx olacaqdır. Bunun kvadratı. Bunda kvadrat olaraq çıx x çıxılsın kökdə 3 olacaqdır. Üstə gəlinsin. Bu kəsrində sürət və məxrəcini vuraq bu ifadənin üstə gəl olan ifadəsində. Onda yazırıq ki x çıx kökdə 3 vurulsun. Kök altında x üstə gəlinsin. Kök altında x çıxılsın kökdə 3 vurulsun. Məxrəcdə də olacaqdır. A minus B, A plus B. Yəni ki, x çıx, x üstə gəlinsin, kök altında 3. Bu da bərabər nəyə? Kök altında x-ə. X-lər islah olundu. Mənfi kökdə 3 qaldı. Bu gəlin bu mənfini də sürətə gətirək və tərəf-tərəfdən kökdə 3-ə vuraq. Onda olacaqdır. X üstə gəlinsin, kökdə 3 vurulsun. Bu, buradakı mənfini sürətə gətirirəm. Onda olacaq burada. Kök altında x üstə gəlinsin. Kökdə 3. Çıx. Kökdə x. Mənfini gətirdim sürətə. Üstə gəlinsin. X çıx. Kökdə 3. Vurulsun. Kökdə x üstə gəlinsin. Kök altında x çıxılsın. Kökdə 3. Bərabərdir. Kök altında 3x. Tərəf-tərəfdən nəyə vurduq? Kök altında 3-ə vurduq. Buranı silək. Bunu da bura vursaq, nə olacaq burada? Gəlin, vurub açıq da bunu. Bunu vurub açsaq, onda bu olacaq kök altında. Bu, buna vurulanda bu ifadə bu kökün içərisində necə daxil olacaqdır? X üstə gəlinsin kökdə 3-ün kvadratı kimi daxil olacaqdır. Vurulsun x üstə gəlinsin kökdə 3. Düzdürmü? Sonra bu ifadəni bura vursaq olacaq çıx. Nə olacaq? X kökdə x, x kökdə x. Çıx kökdə 3x, çıx kökdə 3x. Düzdür? Üstə gəlinsin. Kök altında, yox, bunu da vuranda nə olacaq? Üstə gəlinsin, x kökdə x, düzdür. Sonra nə olacaqdır? X kökdə x, üstə gəlinsin, nəyə vurdum? Bunu, gəl belə elək də, bunu buna vurduq, sonra nəyə vuracaq? Buna vuracaq, düz vurduq bunu. X kökdə x çıxılsın, hə, kökdə 3x, bunu indi bu ifadəyə vursaq, onda olacaqdır, yenə də. Kök altında x çıxılsın kökdə 3 kvadratı vurulsun x çıxılsın kökdə 3 bərabərdir kök altında 3x-ə. Onda bunları bir-birinə vursaq nə olacaqdır? Kök altında x üstə gəlinsin, x üstə gəlinsin kök altında 3-ün kubu olacaqdır. Üstə bunlar islah olunur mu? Bax, bunlar gedir. Düzdür. Bundan da 2 dənə o tərəfə keçirsək 3 dənə olacaq. Üstə gəlinsin. Kök altında burada da olacaq. X çıxılsın. Kök altında 3-ün kubu bərabərdir. Mənfi 2 kökdə 3x o tərəfə keçirsək 3 kökdə 3 kökdə 3x. 3 kök altında 3x. Belə olacaq. Sonra tərəf-tərəfdən kvadrata yüksəldə bilərik. Kvadrata yüksəltsək, bu kök yoxa çıxacaq. Onda qalacaq burada. X üstə gəlinsin. Kökdə 3-ün kubu. Düzdür. Kvadrata yüksəldik. Kök yoxa çıxdı. Sonra nə qalacaq burada? Yəni ki, toplama çıxmada səhv eləmədim.
üste gelensin, iki vurulsun, iki üste gelensin, iki vurulsun, kök altında birinci ile ikincinin hasılının iki misli olacak, x kvadratı çıxılsın 3, düzdür, üste gelensin, ikincinin kvadratı, onda burada da olacak, x çıxılsın kökte 3'ün kubu, düzdür, beraberdir, 3, kvadrata yükseltmişim bunu, olacak 9, 3, 27, x. Bunu da mötərizələri açıb oxşar hədləri islah edə bilərsiniz. Mötərizələri açsaz, oxşar hədləri islah eləsəz, da bu vaxt çox getməsin. Burada özüm üçün qeyd eləmişəm. Da bunu özünüz aça bilərsiniz. A plus B'nin kubu, A minus B'nin kubunu tutan istifadə edib. Onda yekündə alacaqsınız nə? Yekündə nə alacaqsınız? Yəni bunu bir dəfə yazaq, sonra o biri sizin özünüz yazarsınız da. Yaxşı, x kubu üstə gəlinsin, olacaqdır. 3x kvadratı nə olacaq? Kökdə 3 üstə gəlinsin. 3x üstün kökdə 3-ün kvadratı 9x olacaqdır. Üstə gəlinsin. Kökdə 3'ün nəyi olacaqdır burada? Kökdə 3'ün kubu. Kökdə 3'ün kubudakı olacaq nə? Kök altında 27 eləcək də bu. Düzdür mü? Oradakı 9 3 kökdə 2 eləcək. Üstə gəlinsin. 2 kök altında x kvadratı çıx 3 kubu alsın. Üstə gəlinsin. Burada da bunlardan islah gedənlər gələcək. Olacaq nə? X kubu çıx olacaq. 1'in 3x kvadratı, 3x kvadratı kökdə 3, düzdür, üstə gəlinsin olacaqdır, üstə gəlinsin 9x olacaqdır, 9x olacaqdır, sonra da çıxılsın nə olacaqdır, 3 kökdə 3, çıxılsın 3 kökdə 3, bərabərdir, nə, 27x-ə. Buradan da oxşar hədləri islah eləsəz və yekündə siz nə alacaqsınız? Yekündə alacaqsınız, bax bunu, da bunu özünüz də yaza bilərsiniz. Alacaqsınız 2 vurulsun, kök altında x kvadratı çıxılsın 3. Bunu da kubu. Düzdür mü? Burada kub var idi, mən burada kubu unutmuşam. Bax burada kub var idi, onu unutmuşam. Burada da kub var idi. Kubu. Kubu. Düzdür. Bərabərdir. Bərabərdir, 9x çıxılsın, 9x çıxılsın, 2x'in kubu. Və bunu yazmıram, bunu özünüzə yaza bilərsiniz. Və buradan da siz həll eləsəz, mötərizələri açsaz, oxşar həllər islah eləsəz, alacaqsınız x kvadratı bərabərdir 4, x də bərabərdir plus minus 2. Və biz bilirik ki, misalın daxilində kök altında x var idi və biz bilirik ki, cütlərin kökün altı mənfi ola bilməz. Yəni ki, x böyükdür. X böyük bərabərdir 0'a, 0'a bərabər də ola bilər də, məxrəcdə problem yoxdur. X0'a bərabər ola bilməz. X0'a bərabər ola bilməz, X böyükdür 0'dan. Belə, bizim də 2 dənə qiymət almışıq, mənfi 2 ilə müsbət 2, onda cavabımız nə olacaqdır? X bərabərdir 2.